Azərbaycan cəmiyyəti yeni bir yanlışa köklənməməlidir. Nədən ibarətdir bu yanlışlıq? Belə səthi fikirlər çox yayılır. Türk ordusu bir həftəyə Qarabağı alacaq. Türk ordusu gəldi gedib Qarabağı azad eləyəcəkmi? Belə şok başlıqlar, şok müzakirələr. Bunlar qeyri-ciddi söhbətlərdir. Türkiyənin azdır problemi. Biz gedib Türkiyənin əvəzinə Türkiyənin problemlərinin həllində iştirak edirik. Niyə görə belə bizdə arxayınçılıq olmalıdır? Başqasının hesabına nə olsun ki, qardaşdır? Hər halda ayrı dövlətdir. Bizim Azərbaycanda deməli atalar sözü də var bu barədə. Mən onu xatırlatmaq istəmirəm. O qədər problemi var ki, Türkiyənin.